Koronavirus pandemiyasının milli iqtisadiyyata və insanların gündəlik sosial iqtisadiyyatına göstərdiyi təsirlər artmış və Azərbaycan hökuməti reaksiya verərək və region ölkələri arasında ən böyük iqtisadi dəstək proqramını hazırlayıb. İqtisadiyyatı koronavirus pandemiyasından zərər sahibkarlara və onların muzlu işçilərinə maliyyə dəstəyi proqramını həyata keçirir. Pandemiyadan zərər çəkmiş sahələrdə iş yerlərinin sayının azaldılmasının qarşısının alınması məqsədilə əmək müqaviləsi əsasında çalışan 300 min muzlu işçinin əmək haqqının müəyyən hissəsi dövlət büdcəsi hesabına ödəniləcək. Bu məqsədlə 215 milyon manat həcmində maliyyə dəstəyi nəzərdə tutulur. Vergilər Nazirliyinin İqtisadi Təhlil və Uçota Nəzarət Baş İdarəsinin rəisi Natiq Şirinovun sözlərinə görə, sahibkarların müraciət etmələrinin asanlaşdırılması ilə bağlı proqram təminatı hazırlanıb və aprelin 8-dən itibarən istifadəyə verilib. Bugündən başlayaraq 10853 muzlu işçisi olan 1000-dən çox hüquqi şəxs və 600-dən çox fərdi sahibkar maliyyə dəstəyi proqramından yararlanmaq üçün müraciət edib. Proqram təminatında pandemiyadan əziyyət çəkilmiş sahələr üzrə maliyyə dəstəyinin göstərilməsi ilə bağlı bölmə yaradılmışdır və həmin bölməyə daxil olmaqla əmək ödənişləri üzrə alt bölmə seçilməklə sahibkarlıq subyektlərinin muzlu işçilərinə dəstəyin göstərilməsi ilə bağlı müraciətlər həyata keçirilir. Müraciətlər həyata keçirilərkən orada bir sıra məlumatlar, reyestr məlumatları, uçot məlumatları proqram tərəfindən avtomatik rejimdə doldurulur. Sahibkar tərəfindən isə pandemiyadan əziyyət çəkdiyi sahə üzrə məlumatlar doldurulur və həmin sahədə fəaliyyət göstərən işçilərin sayı barədə məlumatlar da daxil edilir. Eyni zamanda vəsaitlərin hansı banka ödənilməsi ilə bağlı da orada qeyd aparılır. Vergi ödəyicilərinə ödəmələr aprel və may ayları daxil olmaqla iki mərhələdə aparılacaq. İşçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi zamanı ölkə üzrə orta aylıq əmək haqqı məbləği, yəni 712 manat əsas meyar olaraq götürüləcək. Əgər müəssisədə çalışan işçilərin bir qismi orta aylıq əmək haqqından yuxarı əmək haqqı alırsa, o zaman onlara kompensasiyalar orta aylıq əmək haqqı həddini aşmamaq şərti ilə hesablanacaq. Fərdi sahibkarlar da internet vergi dairəsində olan şəxsi kabinetləri vasitəsilə müraciət edə bilərlər. Bu zaman da məlumatların bir hissəsi sistem tərəfindən elektron qaydada doldurulur. Bəzi məlumatları isə sahibkarların özü qeyd etməlidir. Sahibkarın özü tərəfindən isə müvafiq vergi rejimi barədə məlumatlar qeyd edilməlidir. Belə ki, fərdi mikro sahibkarlar 4 vergi rejimindən birində fəaliyyət göstərdikdə onlara vəsaitlərin ödənilməsi təmin ediləcəkdir. Bunlar sahibkarın 2% dərəcə ilə vergi rejimində sadələşmiş formada fəaliyyət göstərməsi, daşımalar fəaliyyətinə məşğul olması, yəni fərqlənmə nişanı əsasında sabit qəbzlə fəaliyyət göstərilməsi və dövriyyəsi əgər 200 min manatı arzı 12 ay ərzində keçmirsə, mikro sahibkar gəlir vergisi rejimində fəaliyyət göstərirsə, vəsaitlərin ödənilməsi ona təmin ediləcəkdir. Pandemiyadan zərər çəkmiş 300 min fərdi sahibkara dövlət tərəfindən 80 milyon manat həcmində dəstək veriləcək. Bu maliyyə yardımı 2019-cu ildə vergilərini, məcburi dövlət sosial sığorta haqlarını və işsizlikdən sığorta haqlarını ödəmiş vergi ödəyicilərinə şamil ediləcək. Fərdi sahibkarların 2019-cu il ərzində dövlət büdcəsinə ödənişinin məbləği 250 manatdan az olduğu təqdirdə ona 250 manat məbləğində maliyyə dəstəyi göstəriləcək. Maliyyə dəstəyinin maksimal həddi isə 5000 manat olacaq. Sahibkarlara göstərilən maliyyə dəstəyinin ölkə iqtisadiyyatının inkişaf tempinin qorunması baxımından müstəsna əhəmiyyət kəsb etdiyi bildirilir. Vətəndaşlarımızın məşğulluğunun təmin olunması sahibkarlıq subyektləri vasitəsilə həyata keçirilir. Bunları indidən o maddi dəstək olmasa, birbaşa maliyyə dəstəkləri olmasa, gələcək proseslərdə öz fəaliyyətlərini qurmaq onlar üçün çox çətin olar. Və ona görə də bu maliyyə dəstəyi həmin sahibkarlıq subyektlərinin fəaliyyətini tənzimləmiş olacaq. Onların, belə deyək ki, gələcəkdə öz işlərinin tez, asan şəkildə bərpa olunmasını təmin edəcək. Dövlətin dəstəyinə ciddi şəkildə biznesin ehtiyacı var və hesab edirəm ki, burada dövlət tərəfindən qəbul edilmiş qərarlar yenə də biznes üzərindən müəyyən mənada iqtisadi yükün götürülməsinə şərait yaratmalıdır ki, bu da hazırki şəraitdə, hazırki vəziyyətdə ölkə sahibkarlığının, dayanıqlığının qorunması nöqteyi nəzərdən son dərəcədə önəmlidir. Qeyd edək ki, yalnız Nazirlər Kabineti tərəfindən müəyyən olunmuş sahələrdə fəaliyyət göstərən və pandemiyadan zərər çəkmiş sahibkarlar maliyyə dəstəyi proqramından yararlana biləcək. Səbuhi Turan, Mirəz İzmirəlioğlu, ATV Xəbər.